Bu adamların bizim yerlere gelişinden uzun bir zaman geçip. Ama o uzak illeri hatırladıkça ben garibe bir korku hissi geçiririm. Uşak korkusu. O ebedidir. Onu hiçbir insan beyninden, şuurundan, damarlarından çıkarabilmez. Onun için de o günler ömrümün silinmez bir sayfası olmuştur. Şarkı. Konağa salam verenler. Buradan Çillikent'e ne kadar yol var? O ne diyor? Buradakilerin hamısı belediyse bizim işimiz çok da asan olmayacak. Kızla aldı. Ne lazımdı benden soruşun. Ne lazımdı? Soruşacağım. Kırşı Eyva! Ha? Hey! Hey! Kömeğe gelin! Yorgunluktandır. Oradan bir şey getirin üstünü örte. Hey! Prinsi Katiya var! Gel! Gel sen, sen doktorsan. Ha, az maz başım çıkar. İndi ona değmeyin. Koy özüne gelsin biraz. Çünkü sen de bu iki gün deli yatmıştın. Özüne gelmiyordu. Yok yok yok, hele değmeyi olmaz ona. Bu geceyi de burada kalın. Seher gidersiniz. Kendin ne kadar kalın? Şimdi ona tokunmak olmaz. Şimdi kendi değirin. Ne bakırsan? Belki bizden hoşum gelmiyor. Niye? Eğer yakışı niyete gelmişsinizse hoş gelmişsiniz. Nöbüm emdi. Vur başına! Döşeğe, bala, atan hardadır? Bilmirəm, evde olar. Ha, tez atanı tap. De ki Şaban əmin halı yaxşı deyil. Dermanım da kurtarıp diyan verim. Göster ona, bu kömək elədi. Al, dur, dur, tələs, dur. Siz de uşaqlar, dağılışın, gedin evə. Burada oynamayın. Evden çıkmayın, yaxşı? Sənə ait deyil. Arabanı götür oradan.
Baho! Allah'a çok şükür! Allah'a çok şükür! Ahır ki geldiniz, siz konaklarımızsınız! Hoş gelmişsiniz, sefa getirmişsiniz! Ne yakışı ki geldiniz! Buyurun, buyurun! Ben de orada oturup öyle sizi gözleyirdim! Bak, orada! Bunlar da nökeriniz! Kimsin? Ben Şabanam! 3 gündür yolunuzu gözleyirim! Ben bu kendin kent kudasıyam! Aaa, ne diyebilirsen? Yakışı adamsın! Gösteriş ver! Adamlarımı yerleştirsinler! Atları da yedizdirsinler! Baş üstte! Ben biraz dinleyelim! Sonra yağma gelersen! Baş üstte! Sana bazı suallarım olacak! Sonra o çayın kırağında o tabipti neydi? Onu da benim yanıma gönderersen. Başüstü. Yok. Ben sana diyorum. Başüstü. Siz de bu evde yaşayacaksınız. Kentte en yakışı evdi. Sizin için rahat olar. Adı ne? Necesin? Ben de yakışıyorum. Ben de senin için ne sabah? Yum gözünü. Yum da. Korkma, yok. Bak, şimdi senin öz adamın var, Medine. Yoktu. Yoktu günahımız. Ne benim günahım, ne de senin. Ne olsun. Onsuz da dalımca ne geldi danışırlar. Ne değişilir. Hoşuna gelir. Bunlara bak Sekine. Esselamun aleyküm. Aleyküm. Hoş geldin Rasul. Molla, evvela salam, sonra inşallah harap ile yığışırsın. Şimdi sana hesabat vermeliyim, sana ne? Evlenirim, Medine'ye evlenirim, kes kebenimizi. Dede baba kaydası. Adam avırsız olmaz. Sen bir defa da olsa meçide gelmişsin,
Bir defa da olsa namaz kılmışsan. Arsızlığa bak he. Gel hele bunu. Tamam iş görmüş olarsın. Kes kabini. Haraç değilsen git. Allah işini avan dilesin. Bir de kulak az. Benim için eleme. Medine için ele. Dünün arvadı ölü, bugün evlenir. Birini saklayabilmedin, indi tezesini alırsan. Ay oyunbaz falçı, adamda heya abır yakşı şeydir, yakşı şey. Kulağı sıraf. Özüm gelmişim. Bir de gör ne deyirim. Zamanı ağır zamanıdır. Sabah ne olacak bilmiyorum. Bak bak bak. Hiç kim bilmir ki sabah ne olacak. Ona göre de gedirem. Gedirem, hiç bilmirəm ara gedirem. Cehenneme gedirem, göre gedirem. İnan başımı yitirmişem. Çünkü korkuram. Bütün hayatım alt üst olup. Bir de benimle bundan sonra da annem oldu. Ben şimdi bir lomba. Estağfurullah. Bura bak. Rabo bu nişçes. Vücudunun üzerinde onlar sen inat gösterdiğince çoxalacak. Ey çirkebap atmış yuda. Düşük kullar az değil dünyada. Fakat hakim de çoxdur. Satkın ömrü kısa oldu. Söndü ulduz. Pişir. Hazır et özünü. Uzaqlara sürgün olasın. Kitabının son verəqi çevrildi artık. Bir sütunun daha tam değil. Kırılmıştır. Qisas anı çatdı çakkal. Aç gözünü. Bax göylərə. Parıldayan kılınç senin için asılıb. Yat ustad. Yat kardeşim. Ay ata. Ha? Ne de oğlum? Bizim olduğumuz yer burada var. Çetin onu orada tapasın. Dünya, bilirsen ne böyleydi. Biz bura, hak ve adaleti ebedi olarak bergarar elemeye gelmişik. Bol çomakların benimsedikleri vardı, öleti onların elinden alıp, sizlerin arasında beraber bölüştüreceğiz. Görürsünüz, bak ben burada dayanmışam. Çünkü bu ev artık bizimdi. Ona göre ki, bu evin sahibi bey, buranı terk eledi. Kaçtı. Bana haber verdiler ki, molla da kaçıp. Ona da yaxşı yol. Lazım değil bize onların cephen dolu nağılları. Biz acıları yedizdirip sizin uşaqlarınıza savad vereceğiz. Bizim komandirler size silah tutmak öyle. O günlerin hatırelerinden daha güçlü, daha duygulu hatıra yoktu hayatımda. Ben o garibe silahlıların dediklerini anlayabilmirdim. O zaman hiçbirimiz onları anlamırdık. Onlar sanki özge bir dilde danışırdılar. Yalnız bir şey şüphesiz idi. Öğreştiğimiz hayat geride kalmıştı. Onu yenisi əvəz eləməliydi. Qaydalarını bilmediğimiz bir oyunun oyuncuları olmalıydık. Müzik
oyun hamımızı elimizden tutup özüne bərk bərk çekirdi. Elə bil onda qeyri adi, sehirli cazibə qüvvəsi var idi. İnsanlar get-gedə öz evlərini, eşiklərini, tarla, ov, mal dövlətlərini, bostanlarını unutmağa başlamışdılar. Həyat sanki yüngülləşmişdi. Hamını qüdrətli bir əl harasa aparırdı. Gəlin, gəlin. Hamının sözü bir, attığı addım eyni idi. Keçmişlə gələcək bir nöqtədə dayandı. Başımıza leysan kimi düşən yeni həyat hamıya qəribə bir maraq, ehtiyac hissi bəxş elədi. Bebra, kes görüm. Yaz ki, qılınc gətirib. Nazim dayı kağızı itirmə ha. İtirmərəm. Ayo, dedemden yadigardı, bəlkə qalsın. Ayaqabın cırılıb tik. Ha, mən səni tanıdım. Silah var? Yoxdur. Zaman keçdikcə hər kəs o bacarıqlı və qüdrətli insanların qoyduqları intizamı qəbul eləmək, tabe olmaq, güvənmək, məzlumlaşmaq həvəsi hiss eləməyə başladı. Kimsə gələnlərin daha ədalətli və ağıllı olduğuna şübhə eləmirdi. Atam ürəyindəkiləri açan deyildi. Amma mən çox gözəl bilirdim ki, o başqaları kimi düşünmürdü. Diqqət! Hamının diqqəti məndə! Heç kim dairəni pozmasın! Silahlar çiğnə! 1-2! Sağa dön! 1-2! Addımla marş! 1-2-3! 1-2-3! Ha! 1-2-3! 1-2-3! 1-2-3! 1-2-3! 1-2-3! Ha! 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 1-2! 1-2! 1-2! Ha! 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 1-2-3! 1-2-3! Öyle öyle yok! Ha! 1-2! 1-2! 1-2! 1-2-3! 1-2-3! 1-2-3! 1-2-3! 1-2-3! Sen delisin, ha? Azizim! Bir de olsa... Gelerim... Senin evine... Kaksabaku zabi nagami. Başa düştüm, çatlak! Çatmadı, svoloç! Marş строй! Кому говорят? Ne oğlum? Bir narahatçılık var. Да вот, объясняй, товарищ. Belki... Ben kömək eləyə bilərəm. Вы продолжайте. Сенсә проя? Sen neden narazsan? Hı? Yok, iş məndə deyil. Bunlara insandır, ne üçün belə... Sen... Zamanı olma. Biz gəlmişik. Əslan. Sən bilirsən, hakimiyyət nədir? Yox, bilmirəm. Burada bunu heç kim bilmir. Gördüklərinin hamısı kətçilərdi. Bu işlərin ora heç bir adiyyəti yoxdur. Mən səni təlimdən azad edirəm. Sən təbibsən. İbn Sina, Hippokrat. Bilirsən kimdir Hippokrat? Bilirəm. Nə doğrusu? Allah Allah, bu cəngəllikdə, vəhşilərin arasında ziyalı. Amma bunu heç kimə demə. Gülləliyərlər. Kimi? Səni. Kim? Mən. Mən artıq demişəm.
Sen ölmem büyük adamı be. Gör kiminle oturmuşam. Ara kızıştıran, kul yabanı. İncime ama bunu öyle belettim. Zarafat dediydi de. Ama mende de az yok diyor. Liberal, marifçi. Jean-Jacques Rousseau. Onu da tanıyırsan. Eh. Ha, gördün ama... Ama bunu da hiç kime deme. Gülleli yerler. Kimi? Beni. Bura bak. Benim oynaklarım ağrıyır. Öze pis ağrıyır. Herden dözülmez olur. Sen bana kömek edebilirsin. Yok. Ağrıyan oynakların değil. Senin hastalığın dahilinde de öz dahilinde. Sana özünden başka hiç kim kömek edebilmez. Bak sen iki iki danışanda... ...benim hoşuma gelmirsen. Medine! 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 Onlardan korkursan... Korkuram. En çok başçılarından korkursan... Hamısından. Daha çok onları buraya gönderenlerden. Ata ama başçıları da senden yaman korkur ha. Sen git o budaklardan gel bura. Sonra? Sonrası odur ki Çopur Ahmet bir tane tüfek getirdi beş açılan, 30 tane de patron. Daha kentte hiç kimde silah kalmadı. Ha, o ki kaldı kancarlara, ben onların... Ben senin tüfengin. Bana cazı verili bakı. Bir de ben böyle başa düşürüm ki... Sen başa düşürsen... Sen neyi başa düşürsen? Harbi vaziyettim. Silahlar yığılır. Kimde silah tapıldı? Bu tüfek bana ov için lazımdı. Bes ben ailemi nece dolandırırım? Kimden istiyorsun sorusun, Resul'un özünden de. Sen giden de ben gelirdim. Git. Baş üstü. Dayan. O doğrudur ki etrafta epidemiyadır. Cemaat kırılır. Öyle değiller ama bizim kentte öyle şey yoktu. Bu tabip hamıya derman paylayır. Git.
Dayan. Haradandı bu tabip? Buralı değil. Buralıdır. Ama dede babaları o vaktan gelmelerdendi. Hamısı da tabip mebibdiler. Böyle garip adamlardı. Eğer bir şey öğrenmek lazımdırsa... Yok. Git. Dayan. Yok git. Allah senden razı olsun. Yaxşıyam. Ağaçsız gezə bilirəm. Allah sənə də, oğluna da, ona da can sağlığı versin. Arxamız elə sənsən. Valla, sən olmasaydın biz çoxdan qırılmışdıq. Fikir eləmə, bir neçə günə tam sağalarsan. Amma dərmanı yaxa. Hə, yaxşı yadıma düşdü. O biri dərmanı da qutarıb. Biraz ondan da verərsən. Bu biraz pendirlə qaymaqdır. Ay kişi, nə zəhmət çəkirsin, tut. Bunları da payla uşaqlar, hər halda xeyri var. Bu da öz bağımdandır. Bəh, bəh. Sağ ol. Çox sağ ol. Döşən, sarıları lap toz kimi elə. Yaxşı? Gəlmək olar. Buyurun. Hoş gəlmişsiniz. Sən həm də münəccimsən. Falçı, ulduza baxırsan. Florensiya 1791. Perospero ad astro. Skroz terni k zvəzdam. Cəmaat ona boş yerə falçı deməyib. Necədir sizin üçün? On sivoliş doktor. Deyirəm, sən təbibsən. Falçı yox. O niyə getdi? Bura onun öz evidir. Odla oynama. Təbib adamsın. Neyvə lazımdır. Mənə görə narahat olma. Gizli laboratoriyadır ki bura. Maraqlıdır. Babaların yadigarı. Qədimi şeydir. Bu ki silahdır. Nə üçün təhvil vermədi? 100 ildən çoxdur burada asılıb. Hələ indiyə kimi heç kimə bir şey eləməyib. Bir də ki, bunun sizin ordiyana xeyri. Əlbəttə, sən ki döyüşçü deyilsən. Amma bir müdrik deyib ki, əgər divardan tüfəng asılıbsa... Neysə. Onun mənşəyi həm də yemək vaxtı özünü bir üzə verir. Tükü təmiz ütülməmiş toyuğun ətini yeməz. Ürək bulanar. Təmiz gümüşdən olan çəngəl bıçaqla yiyir. Vərdişlərindən onun keçmişin zabiti olduğu bilinir. Xarici dilləri bilir. Bunları araşdırmaq pis olmazdı. Səhhəti də kafi deyil. Ən təhlükəlisi isə onun vacib təlimatlarınızı həyata keçirməyə manşilik törədən yerli falçılarla yaxınlıq etməsidir. Məni çağırmısınız? Nə vaxt çağırmışam? Bir saat keçib üstündən. Nə yazırsınız? Kömək eləyim. Şeir yazıram. Şairəm, bilmirdin? Ged oğlum, ged. Gözətçiləri yoxla, yatarlar birdən. Girəndə də qapını döy. Aydındır. Alayım, öcüm. Ne?
Salam aleyküm. Salam. Çok sağ ol Resul. Dermanlara göre. Ama kurtarıp. Hele yarısını Niyaz'a verdim, apardı komşu kendi. Yine varındı. Tabi gel apar. Ay yaşa. Onda sabah akşama kadar. Kaba. He. Sen de sağ ol. Ben niye? Kette kaydı kanuna riayet ettiğine göre. Ay Resul. De yürüm ben neyle Meryem. Dede. Başa sal. Sen ne bilirsen ben neler çekirem. Şaba. Ahmaksan Şaban. Çok ürəyinə salma. 5 günlük dünya dışında o. Ama... Şaban. Cin ayrı, şeytan ayrı. Diyorum ki koyun tapmışam. Molla'nın evinden. Çoktu. Bir 10-15 tane olar. Belki de çok. Tapmışsın ha? Tık gitsin. Denizçilerin gemisi yan aldı büyük bir adaya. Bu adada çoklu korkunç nehirler yaşıyordu. Həddindən artıq büyük nehirlerdi. Bak, bizim bu dağlardan da büyüdüler. Gemide de yemek qurtarmışdı. Denizçilerin başçısı fikirləşdi ki, biz acından ölmeyecek ki. Dedi, gəlin bu nehirlerin başını toğlayıb, onların yemek içmelerini özümüzə götürək. Denizçilerin cəsur başçısı... Ediyor, qo qalır. Al, aldım. Ha, harada kaldım? Ha. Denizçilerin başçısı çok fikirləşdi. Öz tütəyini götürüb geldi düz nəhəylər yaşayan mağaranın ağzına və başladı qəmli, ağlamalı, həzin bir hava çalmağa. Mağarada da, sən demə, həmin vaxt nəhəng yoxmuş. Ha? Özü yoxmuş, ama onların nəhəng arvatları varmış. Bu arvatların arasında en gözəli bu tütəyin səsini eşidən kimi kövrəlir, başlayır ağlama və vurulur kime? Bizim cəsur dənizçiyə. Bizim bu dənizçinin də... bu arvada gözü düşür. İstəyir onunla bir yerdə aradan çıxsın. Onlar bir yerdə qoşulub qaçırlar, gəlirlər gəmiyə. Bax, burada ən böyük bəla baş verir. Bu nəhəng arvadı. Təzə adaxlı, bu başı batmış, nə qədər istəyir gəmiyə itəliyib, yerləşdirsin, arvad yerləşir. Ha, əlləşir onu mindirsin, arvad sığmır. Bilirsiniz niyə? Çünki arvadın bir yeri o qədər böyüdü ki... Mən neyim böyüdü də? Bax, 100 mədənə boyda. Təbib, sən məndən qorxursan? Bilmirəm, bu barədə düşünməmişəm. Neyse, menden gizledirsen. Ve sonunda niye beni marci edersen, istiyorsan ki sağalım? Yoksa bana perestiş edersen? Ben hekimem. Borcum da adamları sağaltmaqdır. Beni bundan başka hiç ne maraqlandırmır. Bir de sağlam adam xesteden yaxşıdır. Bilirsen ne var? Ben sen səminiyetine inanmıram. Sen səmimisən? Bəs sən?
Samimisin. Ne? Deli olmuş ha? Elbette yok. Ama ben bunu samimi olarak itiraf ediyorum. Böyle özde bir samimiyetti. Dayan. Sen özümü aynen mükayese ediyorsun ha? Yok. Maraklıdır. Ben onsuz da bilirim ki biz ayrı ayrı adamlarız. Çok maraklıdır. Sen şehirden gelmişsin bizim dağlara. Silahlısan. Özün de Avrupa'da tahsil almışsın. Ну, давай, с ветерком. Одна нога там, другая здесь. Передай. Ha, yubanma. Uça uça get, kayıt. Bunu ver, cevabını da getir. Oldu. Poş gönderirdim. Merkeze. Ben size demiştim. Ne göz üzülemsin? Çekme onu. O beyni kurudur. Özü de senin kimileri daha da düşkün eliyir. Neyi, tembekini? Yaxşı bilirsen neyi. Beyni kurudur. Şimdi meşgul ol. Sen kimiler en tehlikeli adamlardı. Gidici kitaplardan okuduğunuz ham hayallarla yaşıyorsunuz. Omunun ayağına dolaşıyorsunuz. Mülayimler, semimiler, şaman oğullar benim için. Buttalar, peygamberler, eclaflar. Ben bunları çok görmüşüm. Hamsi şefengi attı. Hamsi. Gelirse? Gelirim. Gel çürek yiyin ha. Sağ ol, nuş olsun. Yatsın. Yatsın. Hadi sıca. Oy. Yatsın. Bir bura gel. Это вот ему домой. Bunu evlerine apar. De reis gönderip. Bu da var. Dzień dobry. Ano. Mü. Kuba oldu. Çok lezzetlidir. Komandir, pişisiyo. Reis gönderip. Mü. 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 Nedir? Çık git buradan. Mü. Çık git. Mü, smaçne. Lazım değil bize, istemirik. Başa düşmürsen istemirik, çık git buradan. Heh, ne de? Hel çek bizden. Ayata, lişne tibe. Bu şahsen sana çatacak. Ayata. Bu da onun içindir. Özü hardadı. Bu sibe. Yerinde. Sözle heç ne demeyiblər. Yox. Yaxşı, get çörəyini ye. Nə
Məlumatınızı aldıq. Maraqlıdır. Həmin tərzdə davam edin. Cənubda vəziyyət xeyli gərginləşib. Ayıq olun. O tərəfdən hər cür qonaq peyda ola bilər. Siz tərəflərə əlavə qüvvə göndərməyə hazırlıq gedir. Yerli əhalini boş buraxmayın. Amma üsyan bizə lazım deyil. Hey, burada nice olmaz. Aleme toxunma. Ne istiyorsan elə, amma onu eləmə. Eşitdin, eləmə. Sen ne danışırsan dostum? Hakimiyyət ne olduğunu mən bilmirəm, amma bircə şeyi bilirəm ki, mənim aleme bir kişi toxuna bilməz. Sen ne danışırsan? Dostum. Oğlum. Aşağı sal görün. Bir açıl da. Şimdi sağlar. Ha? Artyom kimdi? Mavinim. Mavinim? Özün təyin eləmisən? Sen ne sarsaqlayırsan? Sen kimi sorğu suala tutmuşsan? Küçük! Ayın! Çakal! Neyledin ha kişi? Bunu istiyordun ha? Bir şeyle, kömeyle. Geç su getir. O boğulur eh? Ну вот опять, ё-моё. Отойди! Бери его! Yavaş, koy hekim baksın. Ehtiyata, yavaş yavaş. Artyom, böyle olmaz axı. Onu terpetmeyin, boynunu tutun. Yavaş ol, etsin. Kömeyle. O gün kendimizde baş veren ehvalatın o kadar da sakit günlerinden değildi. Ben özümü bu əskərin analığıma pay gətirdiyini atama xəbər verdiyimə görə tənbih eləyirdim. Amma bizdə olan qaydalar belə idi. Mən də onlara tabi idim. O gündən sonra vəziyyətimiz yəqin ki, çox pis olmalıydı. Amma həyatımıza yeni nəfəs verən bir möcüzə baş verdi. Bir röya, bir nağıl kimi. Tanrı bizə kiçicik bir hədiyyə göndərdi. Bəlkə onun üçün göndərdi ki, biz bəxtimizi, bir-birimizi və yaşadığımız yeri çox da lənətləməyək. Ora baxın, qonaqlardır. Başlayıblar. Ha ha ha, bura baxın, ha, bura baxın. Ma chère Mona, je t'ai aimé. Mais pourquoi tu peux me dire tu m'as quitté? Tu es parti loin d'ici, loin d'ici. Moi qui seul, je suis resté. À toi, merci. Thank you.
est mon chou, parti toute seule, ma petite nounou. Je suis restée abandonnée, sans rien lui dire. Mais pourquoi, printemps venu, tu m'as quitté? Oh mon amour, ma chère mon âme, je t'aime. Kurakal oğlansın, hangalımız gür yansın, kövrevrün canlı gider. Geç ola yarmurdu, uhır kudret, uhır kudret, daloy mala gir, hopa, hop hop hop, harpa, haycan haycan. Ha, hop hop hop. Hop hop! Okumağınızdan heyran oldum madam. Oh la la! Oh monsieur! Siz... Siz ne kadar nezaketlisiniz. Kolumu ise bırakın, monsieur. Ben hiç yere kaçan değilim. Ama siz Fransız değilsiniz. Öyle mi? Siz ise ümit edilen milletçi değilsiniz. He madam? Siz Tunis'tensiniz yanılmıyorsa. Yok yok, Tanjer'den. Eğer sirk meselesinden azıcık haberim varsa. Vous êtes génial, monsieur. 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 Voulez-vous offrir un... Monsieur. Sigaretinize konak olabilirim mi? Muhteşem salondu. Ne kadar ayna var. Bu sizin aile mülkünüzdü yakın. Babalardan kalan miras. Bu benim mülküm değil. Benim, bizim indinen mülkümüz, ne de babamız var madam. He? He azizim. Bütün dünyanın inkılaplar bürüyüp, bizde de oyunbazlara koşulup kaçtım ve ele fahişe hanıya düştüm ki gel göresin. İndi ise eve kayıtmak istiyorum ama yaxşı bunlar hamısı hiç. İstiyorsan okuyayım senin için. Yok. Ne bak yürüşen. Oui. No. Oui. No.
Tez ala, bas deşelendi. Komandan. Komandan. Teper yakıt problema. Pazalusta. İndi yetmek problem. Sen Allah. Bir günde. Yol çok pis. Yağış. Su. Su. Sophie. Haydi. Hoş geldiniz. Silahlar çiğnen. 1-2 Aklımdan marş. 1-2-3-4-5-6-7-8 Ha! 1-2-3-1-2-3-1-2-3 Ha! 1-2-1-2-1-2-1-2 1-2 Yeter. Sabotaj qurursan, hə? Dostum falçı kimi. Bura sirk deyil sənin üçün. Sirk yoxdur, getdi. Oyunbazlarla bir yerdə. Bugün sabah buraya düşmənlər töküləcək. Bütün planlardan xəbərimiz var. Sən get, dostuna de ki, yanıma gəlsin. Yoxsa... Bilirəm nə yuvanın quşudur. Artıq o sizə də baxmır. Buraya heç gəlmir. O falçıdır. İş gücü cadu eləyib cəmatı çaşdırmaqdır. Belə təbib olar. Aləmi xarab eləyir, hərc məclis salır. Sən doğrudan da buna inanırsan, elə şey olar. Heç komandir caduya inanar. Mənim işim xəbərdarlıq etməkdir. Yoxsa bizim uşaqlar özləri onun işinə baxmaq istəyirlər. Sən deyən olsun. Adam göndərdi alınca. Bura nə ağrıyır? Rəsul qardaş, sən onlara gücün çatmaz. Bura necə? Orada ağrıyır. Hər yerim ağrıyır.
Bilirəm sən heşmə başayan deyilsən. Ona görə də sənə həmişə hörmətim olur. Sizin nəsildə hamı belə idi. Bura necə? Hə, oğlun deyilə sənə oxşayır. Əgər onlara tabi ola bilmirsənsə, heç olmasa özündən müğayət ol. Neynəməliyəm? Bilirsən? De. Git, xahiş elə. Bəlkə... Niyə? Nə xahiş eləməliyəm? Mənə onlardan heç nə lazım deyil. Biz öz yerimizdə oturmuşuq. Bura gələn olardı. Atan oradadır. Yoxdur evdə. İndi baxarım. Rədd olun burdan! Axtarın evi! Atacaq atacaq. Mənim atam gələcək! Görərsiniz, gələcək! Hamınızı öldürəcək! Bir-bir öldürəcək! Siz nə istəyirsiniz bizdən? Rədd olun! Nar, dırcı. Heç kim, heç kimi öldürməyəcək. Atana de, rəis çağırır. Əgər gəlməsə, mən bura qaydası olsam, onda bəxtimlə küssün. Haradasan? Mən burada ölürəm. Sən sözsüz birliyimdə eşələnirsən. Nə kötü kim dayanmasan? Görmürsən nə haldayam? Dırmdan da küçük! Mən bacarmaram. Mən nifrət elədiyim adama kömək eləyə bilmirəm. İdiot! Sən ağaca bağlatdırıb, on nəfərə səni... Sən... özün-özünü məhv elədin. İncitmə özünü. Sakit ol. Mən... sənə kömək eləyə bilmərəm. Sənə heç kim kömək eləyə bilməz. Hey, kim idi ata? Nə olub orada? Gülə səsiydi. Oradan gəldi. Hamını qaldır, tez, tez! Odur, baxın! Baxın, dama qalxın! Эй, окружайте! Живо! Давай! Снизу, снизу заходите! Эту кашу не я! Bu hengameni mən çıxartmamışam. Düzdür? İndi isə işləri necə lazımdır, yola verəcəyik. Oldu? Xahiş edirəm. Rövşən! Oğlum, tez, tez! Tez, qaçın, qaçın, çıxın, gedin burdan, tez! Tez, mədinəni də götür, qaç. Qaçın, qaçın, gedin dəyirmana, orada gizlənin. Amma ocaq qalamayın, ha? Mən gələcəm. Keçin, keçin, gəlin, burada durmayın, keçin. Да, с этими бандитами, ей-богу. У гулдурлар коймур динчи отырақ. Хотели по-хорошему. Хошлық нам башы салмақ олмур, да? Ah!
Sen mənə başa sal. Yolu göstər, ha? Mən nə yol göstərim? Burada da yol var, orada da yol var. Amma elə yollardır ki, heç bilmirəm. Şto bilmirəm? Ti qəvari, zarafat marafat qutardı. Deyirəm, əgər sizin adamlarınız dağı hər tərəfdən əhatə eləyə bilsələr, necə deyim, mən bu dağlara yaxşı bələdəm, çox pis yollardır. Heç ağlım kəsmir, siz onu necə tutmaq istəyirsiniz? Давайте рассыпайтесь вдоль склона, а вы отсюда. Yenə də var, bir tikə də yatır. Bura bax. Mən bilmək istəyirəm, görüm. Sən orada meşədə onun olacağı yerləri bilirsən? Ha? Səncə o orada harda gizlənə bilər? Mən hardan bilim harda gizlənə bilər? O qədər elə yerlər var ki. Səbirin olsun, tələsmə. Bəs, qadını harada gizlədə bilər? Hə? Cavab ver də. Əgər cavab verməsən, özün bilirsən də. Bir daxı sən burada kənd xudasan, qayda qanuna baxırsan. Hə? Hə? Yenə olarmı? Gümüş çəngəl bıçaq, yaxşı saat da var, onları da götür. Çaqqal. Çinli kənddəki vəziyyət dərhal əlavə qüvvənin göndərilməsini tələb edir. Dəstənin rəisi təlimatların icrasını təmin etmək iqtidarında deyil. Kənddə üsyan baş verib. Stoy! Poçakay! Oduda! Kama geçin, zadırcayım o!
Ne şu demle? O cepçe! Reddol, reddol, git! İtil buradan! Halim Bobic mi? Soyamam Robic! Çekin! El çekin benden! Onsuz da tutabilmeyeceksiniz, eşidirsiniz! Ona bakarım! Yok, tutabilmeyeceksiniz! Ben bu meşeni beş parmağım gibi tanıyorum! Öz evim kimi bildiniz? Koyun hoşlukla çıkın gidin buradan! Знаешь, что я сейчас сделаю? Я насуну тебя! Bak! Başına işiyle! Asla bak! Senin başını... Об камни, об камни! Сюда идет большой отряд. Но я успею закончить все до их прихода. Bana bir şey verin, zehir verin, ölürüm, onu, onu niye getirmeler, git, onu getir, git, getir onu, öldür, satın al, peki, peki, peki ben onu bağışlayacağım, ben merhametliyim. Ben hamını bağışlayıram. Beni de bağışlayın. Nacinsler. Eşeratlar. Yok. Yok. O eşerat değil. O kanmazdı. O kanmazdı. O kanmış. Onu vuracaklar. Ben de burada. Где оружие? Силахны хана. Оружие где? Под трибунал пойдешь, сволочь. Трибунала гедеджесен алчах.
Тут не минеральные воды. Бура сизин учун курортту. Не на прогулку пришли. Эйленмее келмисиз? Думаете, мне все это нравится? Эле билирсиз, меним бу ишлерден хошум гелир. Я портной. Мен дерзием. Мен костюм тикмишем. Миллионером. Миллиончулар учун, кумарбазлар учун, жүр ве жүр оғрашлар учун. Случилось то, что Нейнем, бізімкі беле гетіріп. Я не виноват. Они в нас тоже стреляли. Онлар да бізе гүлле атыблар. Вы солдаты. Сіз дөүшчісіз, пансион куклалары йоқ. А где его красавица, интересно? Көресен гөзделчесі ардады. Соседских домах, говорят, ее нет. Эвлерде йоқты, диесен. Рейс мараглана бей, оны тапмақ пис олмазды. Найти бы ее надо. Onu tek koyma. Bilirsen, o danışabilmir. Ama yüreği doludu. Yaxşı oğlum, git. Allah amanında. Git kadın alıp, git. Senin gözeline. Kız çok mehriban. Çok mehriban. Oğlan razı kaldı.
gözün kömeği ol. Gittik. Hoş, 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 hoş. Господи, Господи, что же это? Ну что же это? Ну что же это? Боже это, Господи! Не про такое же нам говорили! Не про такое же нам говорили! Ай Аллах! Бу неди, ай Аллах! Ахи, бізе беле демемиштилер! Беле демемиштилер! Бурак! Бурак мені! Вахшилер! Катиллер! Катил! Катил! O beni boğdu. Ben onu onsuz da öldüreceğim. Çatmayacaksın. Bizim davamız hele bitmiyor. Ben buradayım. Yakın! Gelme! Vurularsan! Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin.
Ben seni gözleyirdim. Tabip. Al. Cesaretli ol. Sen artık benden korkmalı hiç ne kalmadı. Bunu ona verin. Demirin düşsün. Hayırı var.
günleri unutmak mümkün değil. Onlar içimizde kapalı, yasak bir hatıra kimi her zaman yaşadı. Medine'ni ben ondan sonra daha hiç vakit görmedim. O gelmelerden sonra başkaları geldi, sonra daha başkaları. Ama biz onların kanunlarını yine anlayabilmirdik. Atam hemşe deyirdi ki, insanlar birbirini hiçbir zaman anlayabilmir. Ama ben onun bu sözüyle razı değilim. Ben ki onu çok yakışı anlayırdım. Benim Tanrı'dan bir arzum var idi ki, atam hiçbir vakit ölmesin, hey yaşasın. Ona okşayan adamlar çok olsun. İnsanların derdini, hastalığını bilen, onları belalardan kurtaran, onlara yiye duran kimse olmalı da ki. Ondan sonra biz öyle öz kendimizde yaşadık. Kimse ölürdü, kimse doğulurdu. Kimse buraları terk eliyirdi. Kimseyle bizim bulutlu sema altında yerleşen kabristanlığımızda